Amin, ben yine de sizin rəhmləriniz yeniden görüşünü gelmişim. Bir neçə gün qabağ, benim bir izleyicim Milana Hanım buranın salamlar. Çok sağ olsun. Mənə həm YouTube izleyicimde, həm Instagram hediyeler gönderdi. Rəhmə Hanım, bilirəm ki, sizin 8 Mart'a yaxın ad gününüzdür. Elbette ki, 7 Mart'a da ad günüm. Bu yaxınlarda da Instagram'da paylaşmıştım. Bilmem, YouTube'da göstərdim ya yox. İngarım mənə geçen üzük göndermişdi, Nikan. Deyəsən YouTube'da da paylaşmıştım. Hə. 7 Mart'ta da ad günüm. Sağ olsun belə izleyiciler. Sadəcə Milana xanımın Instagram'da adını taqdim edemeyeceğim Instagram'da. Çünkü Instagram'da onun bağlanılıb hesabı ya passwordum, passwordum unudub. Neyse belə bir şeyler. Oğlunun ya kardeşinin accountuna yazdı. Görüşdük. Çok hoş bir hanım idim. Çok sevdim. Sizler yolda məni görəndə mütləq olarak yaxınlaşın. Sizlerle yolda da olsa tanışa bilim. Ona göre, mesela şu Instagram'da gösteren de, ben onları takip edebilmeyeceğim. Instagram'da story de gösteririm. Göstereceğim. Daha doğrusu göstermişim artık bu video giden de efere. Ama böyle indi YouTube için de çektim ki YouTube izleyicilerim de görsün. Ve bir daha buradan da Milana Hanım'a teşekkür ederim. Milana Hanım, mənə belə qəşəng çoxdan arzulayırdım Revolution'un paletini. Revolution Reloaded Naturals 2 paletini göndəribdim. İnşallah sizlerle bu paletle makyajlar edelim ki, açmamışam, açıb başa çıxa bilmədim bunu. Bir saniye. Milana Hanım'la belə bir Revolution'un reloaded, neyse dilime yapmadı. Naturals 2 adlı belə güzel bir palet idi. Çok sağ olsun. Bunlar... Bununla siz, bu paletle sizinle hem YouTube hem Instagram için güzel videolar çekerik. Hiç toxunmamışım gördüğünüz gibi. Sonra bayağı makyaj elədim. Belə bir fırçada dəqiq bilmirəm. Enlik veya pudra için de çok güzeldi. Həmin bu fırçayla enliğimi etmişim. Çok sağ olsun bir daha. Ana xanım. Və iki dənəm. Miss Tyson 769-780 nömrəli belə bir bu 780 və 769 popüler rəngli olan dodaq qələmlərini göndərib. Təşəkkürlər. Təşəkkür bilir ki, mən makyaj sevirəm. Yəni, mənim izləyicilərim bilir ki, mən hər nə gözəl var sevirəm. Bəzək əşyalarını, qızıl, gümüş əşyalarını sevirəm. Bütün qadınlar kimi. Ətirləri, kosmetik vasitələri, kitabları, hər nə gözəl, faydalı varsa, hamısını sevirəm. Ev əşyalarından başqa. Mən evdar xanım deyirəm. Ona göre izleyicilerin geçen defa Nika mənə geçen gümüş yüzüğü bağışlamışdı. Bu defa da Milana Hanım bunları bağışlayıb. Yani yenə də deyirəm, qızıl, gümüş, ziynət əşyalardır, kosmetikadır filan, bəsməkan mənlikdir. Və kitablar əlbəttə ki, bir ev əşyalarından başqa ətirdir, kosmetikadır, qızıldır, gümüşdür, hamısı mənlikdir ev əşyalarının çıxma şəhətlə. Yenə də çox təşəkkürlər, yaradıb məni, sağ olsun, sanki ürəyim oxuyub, əsil izleyicidir, izleyicilər bura... Elimden dəydi pudra kimi. İzləyicilərim de bilir ki, rəhmə nəyi sevir. Bir daha teşekkür. Elə hədiyələrim bu kadar. Bir daha teşekkürler Milana Hanım. Sizinle her zamanki kimi ayrılıram. Mən YouTube kraliçası Rəhmə Əflatunum. Bu ve diğer videolarını bəyəndinizsə, istər Instagram'da, istər YouTube'da, həm postdan videolar bəyəndinizsə, like'lar, yəni ki, bəyənlər və komentlər, rəylərini motivləşdirməyi unutmursunuz ki, hər dəfə yeni bildiriş, paylaşımlar etməyə motivasiya. Oğlum siz yediğimde unutmursunuz hattı benim o 3 tane ebedi haterımı belə sevirəm dislike koyan. Sevgi yolları saçın sevmeyenlerinizə belə qarşı. Belə kənardan kanalıma və səhifəmə qonaq olanlar kanalıma və səhifəmə abunə olaraq, yəni ki, həm Instagram, həm YouTube, eyni adlı Rahim Aflatun abunə olmağa abunə olduqda, yəni follow, subscribe etdikdə zıngır işarəsini həm Instagram'da, həm YouTube'da tıklayarak aktiv etməyi unutmursunuz ki, hər dəfə yeni paylaşımlar gəldikdə dərhal sizə bildiriş gəlsin, həm də mənə xoş olar. Tam baxışlar da getməyi unutmursunuz YouTube'dan.
sevdiğimdə unutmursuz. 7-24 daxili və xarici gözəl olmaq diləyilə. Hər zaman baxımlı, marifli, savadlı və səbatlı olmaq diləyilə. Cəhalətdən uzaq olmaq diləyilə. Hər bütün mənfi meyarlar, bütün mənfi ünsürlər, bütün mənfi insanlar xüsusilə də real həyatda uzaq olmaq diləyilə. Sevdiklərinizlə və özünüz və sevdiklərinizlə birlikdə hər zaman əmin, amanlıq, bərəkət, ruzu, barış, sülh içində olmaq diləyilə. Sevdikləriniz və özünüzün hər zaman səhhətli, sağlam, bütün pandemiya və epidemiyalardan uzaq olmaq diləyilə. Hər bir halda güclü və pozitiv olmaq diləyilə. Sizdən bu bahar, yaz günü kimi xoş qış günündə ayrılıram. Siz sevdiyimi unutmursunuz. Gələn görüşlərdə. Hoşça kalın, əzizlərim.